7 iyundan Türklerden 7 Haziran Rukt tutardım bütün gili. Bir iki bir paçkada almıştım. İndi onu size göstereceğim. En püf noktalar olan neyse. Onlar kuruduqca. Kuruduqca neyse keçdi bilmedim bu neydi. Kuruduqca onlar çok çat verilir. Ona göre sizin bir nazik fırçanız olmalıdır. Yani ben nazik neyremişim. O nazik fırçanı suya batırıp siz olan yerlerini düzeltmelisiniz. Çatlarını düzeltmelisiniz. Bir də ki, siz çox az, yəni, qıraqda bir gil saxlayın, suya falan eləyin onu. Çox bir damcısından bir damcı gil seyrəsəz olar ki, həmin eyni yerinə vurasınız, belə palçıq kimi deyəsəm ki, çat yerlərinə belə vurasınız, suyla da birləşdirə bilərsiniz. İstəyir üzük olsun, istəyir tak qabı olsun, mən düzətmişəm, yəni çox şey düzətmişəm, indi sizlər onları göstərəcəm. Mən belə bir fırçayla birləşdirirəm bu çatları. Baxın, belə bir şey eləyib rəhləmişəm. Belə bir takı qapı. Belə bir sırqalıq. Hələ nə qədər bir axı göstərdiyimiz üzüklərdə var. Bu və bu, bu. Bunu vabşı göy-gök hüzdə ağ boyayacağım. Bunu da ağ boyayacağım. Bunu da üstünə ağ. Yəni ki, ağ belə benəklər qoyacağım. Bu qaradır. Belə bir şeylər olur.